Gəlin Excel-ə aid çətin bir məsələnin həllinə baxaq. Deyir ki, verilmiş elektron cədvəl fraqmentinə S1 xanasına yazılmış düsturu S2, S6 diapazonuna köçürəndən sonra bizdən soruşur ki, D1 xanasının qiymətini tapın. D1 xanasına nə yazıb? Sum if S1, S6 kiçikdir 50. Sum funksiyası sadəcə toplayır. Yanına if-i gətirib qoşanda şərtə görə toplayır. Yəni deyir ki, sən deyir S1, S6 diapazonunda 50-dən kiçik olanları topla. Yaxşı deyəcəksiniz ki, bunlar boşdaxı, bunlar necə eləyək? Əvvəldə nədir? S1-də olan düsturu sən köçürməlisən S2, S6 diapazonuna. Düstur köçürülməsində bilirsiniz də sadəcə xanalar dəyişir. Düsturumuz hardan köçürülür? S1-dən köçürülür S2-yə, yəni uyğun olaraq S2, S6 diapazonuna. Baxın, eyni sütun daxilinə köçürüldüyü üçün sütunlar olduğu kimi qalacaq. Hər dəfə sətir bir vahid artacaq. Məsələn, S1-də belə bir düstur var, düzdür? Bunu siz S2 xanasına köçürəndə burada A1, A2 olacaq. B1, B2 olacaq. Yəni bir vahid artacaq. Uyğun olaraq C3'e köçürəndə bu A3 olacaq, bu B3 olacaq bu formada. Yaxşı, if funksiyası yazıb da düzdür. If funksiyası şərt funksiyasıdır. If'in içində baxın, birinci hissədə şərt yazılır. İkinci hissədə şərt doğru olarsa hansı əməliyyatı yerinə yetiriləcək? Üçüncü hissədə şərt yanlış olarsa hansı əməliyyat yerinə yetiriləcəyi var. Yəni heç şərtə baxmadan bu hissəyə nəzərdən keçirdək. Bu arada bu tip suallar dəfələrlə dövlət qulluğu qəbuluna düşür. Demək olar hər imtahan düşür. Magistratura indiyə qədər bu tip sual düşməyib, amma düşmə ehtimalı da yüksəkdir. Çünki yeni tip sual hesab olunacaq magistratura üçün. 90-ı 2-yə böləndə 45. 70-dən 5 çıxanda 65. Deməli, bizim if funksiyamızın nəticəsi ya 45 olacaq, ya da 65 olacaq. Bizdə burada nə yazmışdıq? Bizə 50-dən kiçik olanlar lazımdır. Yəni, 65 nəyə uyğundur? If'in false olan hissəsinə. Deməli, 45 hara uyğundur? If əgər if funksiyasının şərti true olarsa 45 qiymətini alacaq. Deməli, biz elə bir hissələrə baxmalıyıq ki, bizim if funksiyamız true qiymət alsın. True qiymət alması üçün burada ayrıca bir funksiya yazıb. Yəni şərtdə and A1 böyükdür 50, B1 kiçikdir 70. And o zaman true qiymət alır ki, içindəki bütün şərtlər true olsun. Bir dənəsi belə yanlış olarsa, and funksiyası false qiymət alır. Yəni yoxlayaq. Deyir A1 50-dən böyükdür. Səhvdir. Ümumiyyətlə 50-də A 50-dən böyük olmalıdır. B-də 70-dən kiçik olmalı. Məsələn, birinci sətir uyğun gəlmir. İkinci uyğun gəlir. Həqiqətən 62 50-dən böyükdür. 24 də 70-dən kiçikdir. Çünki bu düstur yəni aşağıya köçürüləndə bu A2 olacaq, uyğun olaraq bu da B2. İkinci uyğun gəldi. Sonra üçüncü. 89 düzdür, 50-dən böyükdür, amma 90 70-dən kiçik deyil. Səhvdir. Burada 50-dən böyük olmalı, 45 yazıb. Burada da 11 yazıb. Burada da 42 yazıb. Belə avtomatik hamısı səhvdir bunların. Çünki A sütununda yazılanlar 50-dən böyük olmalıdır. Deməli, belə deyək də, sadəcə S2 xanasında 45 yazılacaq. Elə bunun özündə də 65. Qalan bütün xanaların içində 65 yazılacaq. 6-ya oxşamadı, 65. 50-dən kiçik olanları toplamaq lazımdır. Elə bir dənə 45-dirsə elə cavab olacaq 45. Yəni B variantı. Bu tipli bir dənə də sual yaxın zamanda paylaşacağım. Onun ad nədir? Cavabını isə hamı rəy bölməsində qeyd eləyər.